Sabunçu baş polis idarəsində idi. Oradan sizə nə məlumat verdilər? Əvvəlcə çağırmışdılar 12-ci polis bölməsinə. Getdik oğlum Elgiz Sadıqovun. Dedilər ki, oradadır. Getdik ora, oradan dedilər, məlumat dedilər ki, burada bir adam olmuyor. İndi gəlmişik Sabunçu rayon polis idarəsinə. Polis idarəsinə indi məlumat verdilər ki, bizə bəs onu inzibati həbs verilən Binəqədidəki təcridxanaya aparıblar. O da ki, ora gedən adamlar mütləq mühakimə olunur, məhkəmə olur, ondan sonra aparırlar. Ora məhkəmənin qərarı olmadan aparmırlar. Mən dəfələrlə Daxili İşlər Nazirliyinin 102 xidmətinə zəng eləmişəm. Nə 19-cu polis bölməsindən, onların ərazisindən tutulur. Nə onlar mənə bir məlumat vermədi, nə 12-ci bölmə mənə bir məlumat vermədi. Orada şahid olan adamlardan öyrəndim ki, 19-cu polis bölməsinin sahə müvəkkili də o həbs olunan vaxtı orada olubdu, o da görübdü. Sonra videosuna da baxdım, gördüm ki, 12-ci bölmənin əməliyyatçısı Emin adlı şəxsdir, onu Zafira maşınına qoyub aparırlar, məcburi qoyub aparırlar. Gəldim, amma 12-ci bölmədə yenə də etiraf eləmədilər, demədilər. Burada gəldim, burada da demədilər. İndi öyrənmişəm ki, bəs onu o sutqalığa aparıblar. İnzibati həbs təcridxanasına, Binəqədidə yerləşir. İndi gedirik ora. Görək, doğrudan da bunların verdiyi məlumat doğrudur, yoxsa yox. Amma neçə sutqa verirlər? Hələ neçə sutqadır, onu bilmirik. Nə verirlər? Bunlar bizə heç nə demədi. Niyə veriblər? Hansı əsasına veriblər? Onu bilmədik, bilmirik. İndi gedir oradan, yəqin ki, öyrənəcək. Amma məsələ buradadır ki, bu necə hökumətdir, bu necə dövlətdir? Bunun Daxili İşlər Nazirliyinə zəng eləyirik ki, bu adamı oğurlayıblar. Bu sırf oğurluğudur bu, adam oğurluğu. Bu cinayətdir. Dövlət orqanında işləyən vəzifəli məmurlar insan oğurluğu ilə məşğuldurlar. Qanunvericiliklə bunlar adamı hər hansı bir vətəndaşı məsuliyyətə cəlb eləyəndə, saxlayanda mütləq ona saxlanmasının səbəbini deməlidir birinci növbədə. İkinci, ailəsinə xəbər vermək üçün telefon hüququ var, onu verməlidirlər. Hüquqlarını başa salmalıdırlar, vəzifələrini başa salmalıdırlar. Nə eləyə bilər, nə eləyə bilməz. Bunların hamısını aydınlaşdırmalıdırlar. Sonra məhkəməyə bunun valideyni, yaxını kimdirsə, bunlar dəvət olunmalıdır, xəbəri olmalıdır. Heç kəsin xəbəri olmadan adamı günün günorta çağır, küçədən oğurlayıb aparırlar və valideyninə də dəfələrlə, 10 dəfələrlə biz xahiş eləsək də, zəng vursaq da məlumat vermirlər ki, bu hökumət bilə-bilə ki, bunu tutublar, aparıblar, buna neçə sutka iş veriblər və yaxud da neyiniyiblər, məhkəmə eləyiblər. Vətəndaşa məlumat vermir. Bunlar vətəndaşı saymırlar. Bunlar vətəndaşı saymırlar. Və ondan sonra da vətəndaşlardan qanuna hörmət istəyirlər. Bunlar özləri qanunu pozurlar. Amma vətəndaşa deyirlər ki, siz qanuna hörmət edin. Əcəba niyə? Sən qanunun aliliyinə hörmət eləməli olduğun halda, qanunu tədbiq eləməli olduğun halda, sən qanunları pozursan, ayaq altına atırsan, vətəndaşdan deyirsən ki, qara cəmaata deyirsən ki, sən qanuna əməl elə. Nəyə görə? Sən hansı haqqına bunu deyirsən? İndi gedirik o Binəqədidəki təcridxanaya, görək doğrudan da bunlar düz deyirmi, oradadırmı və görək nə qədər ona məhkəmə neçə gün həbs verib, ümumiyyətlə, nə də bunu günahlandırırlar? Mən dəfələrlə bunun ümumiyyətlə ayın 18-dən bəri ki, məni saxlamışdılar. O saxlanmadan Daxili İşlər Nazirliyinin 102 xidmətinə məlumat verilir. Və mən buraxılandan sonra da mən də məlumat vermişəm. Gecə, gündüz bizim qapıda yatıblar. Elgizi, oğlum Elgiz Sadıqovu tutmaq üçün. Soruşuram ki, niyə tutmaq istəyirsin? Səbəbi yoxdur. İndi baxaq görək nə olur. Gedirik indi Binəqədidə olan o təcridxanaya gedirik.